Riyaziyyat ağlın simvolikdiridir. Bütün elmlərin əcdadıdır. Məhz buna görə də həm dünyada, həm də ölkəmizdə tələbələrin qorxulu yuxusudur. Bu yuxunu görməyimizin səbəblərindən biri də riyaziyyata olan mənfi hisslərdir. Əslində vəziyyəti bu hala gətirən sadə səbəblər var. Gəlin bu səbəblərə nəzər salaq. İlk öncə qərəzdən danışmaq istəyirəm. Biz cəmiyyət olaraq Bəzi məsələlərdə mütəxəssis kimi danışmağı, insanlara məsləhət verməyi xoşlayaraq, ona görə də ətrafımızda hər mövzuda şərhlər olur. Riyaziyyatda belə söhbətlərdən onun da payı olub. Və çox, riyaziyyatla bağlı öz fikirlərini formalaşdırmağa imkan vermədən stereotip ifadələrə, insanlara fikir təlqin etməyə çalışılır tam qorxan cəmiyyət olduğumuz üçün riyaziyətlə bağlı şəhrlər o qədər də ürəy açan deyil. Məsələn, ətrafınıza nəzər saldıqda görərsiniz ki, ibtidai sinif şagirdlərinə ən çox məsləhət verilən və ən diqqətli olduğu deyilən fən riyaziyyatdır. Riyaziyətlə yeni tanış olan və ya görüşəcək uşaq riyaziyətlə bağlı bir əxbərdarlıq alanda bir az qorxu hissi keçirir. Çünki indi riyaziyyat dediyimiz dərs çətinliyi və asanlığı baxımından digər dərslərdən çox da fərqlənməyən uşağın təhəllüyündə əldə edilməsi çətin vəziyyət kimi görünür. Riyaziyyatdan niyə qorxuruq dey düşünsünlər. Əslində həyatımızın hər anında riyaziyyatdan şürsüz istifadə edirik. Riyaziyyatdan niyə qorxduğumuzu deyirik? Məns buna görədir. Çünki riyaziyyatın yalnız alət kimi istifadə edildiyi bir sistemdə heç kim ayağı qalxıb demir ki, mən niyə qorxmalıyam? Əslində həyatımın hər anında bunu edirəm. Riyaziyyat qorxulacaq bir şeydir, çünki bütün mülahizələr riyaziyatı bacara bilməsəm imtahanından keçməmək üzərindən qurulur. Biz hər şeyi çox böyük edirik. Riyaziyyat qorxulu bir mövzu deyil və bu yalnız imtahandan keçmək üçün istifadə olunan bir vasitə deyil. Baxışımızı bir az dəyişsək və deyiləm hər şeydən təsirlənməyə dayandırsaq, riyaziyyat daha çox seviləcək.